Bugün Oğuz rayon kənd təsərrüfatı idarəsinin inzibati binasının açılışı olub. Açılış mərasimində kənd təsərrüfatı naziri Heydər Əsədov, rayon rəhbərliyi, mütəxəssislər və fermerlər iştirak edib. Nazir Heydər Əsədov və rayon icra hakimiyyətinin başçısı Eyvaz Qurbanov əvvəlcə ümumili lider Heydər Əliyevin abidəsini ziyaret edib. Daha sonra inzibati binada yaradılan şəraitlə tanışlıq olub. Nazir Heydər Əsədov kənd təsərrüfatı texnikalarını lizingə götürən hüquqi və fiziki şəxslərlə də görüşüb. Tədbirdə Oğuz, Şəki, Qax, Zaqatala, Balakən ətraf rayonlardan olan 117 istifadəçiyə kənd təsərrüfatı texnikaları üçün 1 milyon 493 840 manat məbləğində güzəşt tətbiq edilib. Vətəndaşların müraciətləri də dinlənilib. Müraciətlər əsasən fermerlərə güzəşli kreditlərin verilməsi, əkin sahələrinin suvarma suyu ilə təmin edilməsi, kənd təsərrüfatı texnikalarının alınmasına kömək göstərilməsi və texniki təminatının artırılması, pay torpaqları ilə bağlı yaranmış problemlərin həlli, ixtisasa uyğun işlə təmin olunma və digər məsələlərlə bağlı olub.